Etibar necəsən? Yaxşıyam. Necəsən sədir? Yaxşıdır. İndi sən mənə də görüm. Deməli 1975-ci ilin. 1975-ci ilin? Hə. Dekabrın 10-u. Dekabrın 10-u çərşənbə. Çərşənbə axşamı günü. Çərşənbə günü. Bəs 1975-ci ilin tutaq ki, mart ayının 12-si. Mart ayının 12-si o çərşənbə. Bəs noyabrın 1-i? Noyabrın 1-i o çərşənbə. Yəni bu dəqiq günlərdir də. Dəqiq həmin gündür. Bəs yaxşı, kimin götürək 1-ci ilin? 2001-ci il. Hə. Fevralın 3-ü. Fevralın 3-ü o da çərşənbə. O da çərşənbə. Şənbə, şənbə. Şənbə, o şənbə. Bəs yaxşı, iyulun, iyun ayının, birinci ay. İyunun 15-i. İyunun 15-i o cümə. Bu dəqiq günlərdir. Hı. Nə bilim, Allah köməyin olsun.